Ve nihayet gözlenilen an. Mən buradan Rahid Həmidliyə səslənirəm. Sənə döyüş üçün nə az nə çox 20 min manat təklif eləyirəm. Hamıya salamlar dostlar, sizinlə də mən Roş. Bugün çox maraqlı bir video sizi gözləyir. Çünki bildiyiniz kimi artıq Muhammədi məğlub eləyənə nə az nə çox 10 min manat mükafat veririk. Ona görə də bugün 3 canavar kimi idmançımız Muhammədi məğlub eləyib 10 min manat udmaq üçün bura gəliblər. Bundan əlavə Rahid Həmidliyə, bildiyiniz kimi bizim xeyriyyəçi idmançı bloggerimiz, həm də ağır çəkili güləşçimiz Rahid Həmidliyə 20 min manat qarşılığında Muhammed üçün döyüş təklif eləyəcəm görüntülü zəng eləyərək. Bir sözlə, bugün özüm də çox həyəcanlıyam, çox möhtəşəm bir video olacaq. Çox vaxtınızı almaq istəmirəm. Muhammedin rəqiblərini də sizə danış eləyim, sonra da keçək döyüşlərimizə. İndi isə sizi Muhammedin canavar kimi rəqiblərini tanış eləmək istəyirəm. 10 min manat üçün bura gəlib Muhammedi məğlub etmək üçün çalışacaq. Nikolay. Nikolay street workout ilə məşğuldur. Öz YouTube kanalı da var. İbtonuna qoyacağım keçib baxarsınız. Pərviz sərbəst güləşçimizdir. Respublika çempionu, beynəlxalq turnirlərin mükafatçısıdır. Rais Əlbəxa döyüşlə məşğuldur və sizə bir məlumat vermək istəyirəm Rais barəsində. Rais Rusiyanın Brigada filminin döyüş səhnələrini konseptləşdirən Azərbaycanlımızdır, hər yerimizdir. Hansı ki, döyüş xoreografiyasını Rais yazıb həmin serialın. Odur ki, Muhammedlə döyüşlərə keçid alaq getdik. Növbəti yarışmamıza start veririk. Birinci, hamının tanıdığı təqdimata ehtiyacı olmayan Muhammed və onun rəqibi, güləş üzrə Respublika çempionu, bir neçə turnirlərin qalibi Pərviz Həsanovu meydana dəvət edirik. Buyurun, Pərviz. Muhammed qalib gələrək əyağa oturur, fəndəs olaraq qalib. Pərviz, bizim yarışmaya necə qatılmışsınız? Qısa olaraq məlumat verərdiniz. Dostum dedi, belə bir yarışma var. Sonra mən dedim ki, problem yoxdur. Yəni oraya deyim. Yəni orada komentdə yazanlaradır buradan sözüm. Yəni biz heç bir tanıdığımız idmançını gətirmirik. Sadəcə olaraq... Mən qardaşları tanımıram. Bəli, birinci dəfədir. Yəni, haqsız xahiş edirəm, heç kim heç nə yazmasın da. Yəni, tanışlarını gətirirlər, özləri uduzurlar, danışırlar. Belə şeylərə ehtiyac yoxdur.
Ən azından insanın vicdanı olar, haqqı olar. Sözü yazanda bir fikirləşər, düşünər. Heç nə, qardaşım, uğurlar. Dostlar, siz dəyərli izləyicilərimin mənə çoxsaylı yorumlarından, bu yorumları da görürsünüz, direklərindən başa düşdüm ki, hər kəs Rahid Həmidli ilə, yəqin ki, Rahid Həmidlini yəni, tanımayan olmaz, bizim xeyriyyəçi youtuberimiz, millimizin ağır çəkili güləkçisi, çempion, dünya Avropa mükafatçısı Rahid Həmidlinin Muhammədlə döyüşünü istəyirdiniz. Mənim üçün önəmli olan siz izləyicilərin fikridir, ona görə də mən qərara gəldim ki, Rahid Həmidliyə Muhammədlə döyüşməsi üçün nə az, nə çox. 20 min manat təklif edeyim. Bəli, səhv eşitmədiniz. 20 min manat qarşılığında Rahid Həmidlini Muhammədlə döyüşə dəvət edirəm. 20 min manat qonorar qoyuram. Yəni, Rahidə də bizim böyük hörmətimiz var, bizim idmançımızdır, xeyriyyəçimizdir. Lakin bizim niyyətimiz idmanın inkişafıdırsa, ümid edirəm ki, Rahid Həmidli bu təklifimi qəbul eləyəcək və gəlib döyüş ringində Muhammədlə gücünü ortaya qoyacaq. Necə ki, mənim videolarımın altına yazırdınız ki, Rahid Həmidli gəlsin, döyüşçü Muhammədlə. İndi də keçin zəhmət olmasa, Rahid Həmidlinin videolarının altına yazın ki, Roşun döyüş təklifini qəbul et və Rahid bu videomuzu görsün və siz dəyərli izləyicilərim üçün Rahid Həmidli ilə Muhammədin döyüşünü keçirdim. Videomuz davam eləsin. Növbəti idmançımızı meydana dəvət edir. Mən özüm də həqiqətən adını çəkməyə biraz çətinlik çəkdim. İdmanı mən bilən Azərbaycan dilində küçə idmanı deməkdir. Çağıraq özü gəlsin, özü idmanı haqqında, özü haqqında məlumat versin. Ukraynalı idmançıdır. Sağ olun, məyəki, xoş gəlmiş. Özünüz məlumat verərdiniz, zəhmət olmasın. Adım Kononenko Nikolaydır, 26 yaşım var. Street workout idman növündə məşğulam. Yəni, idmanımız haqqında, yəni nə deməkdir? Street workout ilə, küçə idmanı adlandırılan bir hərəkətlərdir. Turnikdə və s. idman hərəkətləri çətin və asan belə hərəkətlər. Biz gördüyümüz bu turnikdə, yəni, səhv eləmirəmsə, fərqli akrobatda hərəkətlər. Bir silavoy var, bir də dinamika var. İndi göstərdiyim dinamikadır, bir bazıdır silavoylar. Çox maraqlıdır. Özünüz də grapplingdən də məşğul olmuşsunuz. Bəli, qabaq çoxdan da məşğul olmuşum. Ha, xeyir, gözəl. Uğurlar. Öz yerinizi alın, zəhmət olmasa. Görüşün. Ready, go! Bu döyüşdə Muhammed qalib gəldi. Görüşün. Dostlar, nəzərinizə bir məlumatı çatdırmaq istəyirəm. Azərbaycanda Celebro deyilən bir proqram yaranıb. Girib Android marketdən onu yükləyə bilərsiniz. Deməli, bu proqram nə işə yarayır? Siz keçirsiniz Celebro proqramına. Orada Azərbaycanın bütün ulduzları var. O cümlədən Roş Life, yəni mən də varam, Muhammed də var və bütün idmançılarımız da, bütün tanınmış sənətçilərimiz də oradadır. Siz istədiyiniz şəxsi seçirsiniz və ondan video sifariş eləyə bilirsiniz. İstəyirsiniz ad günü təbriki olsun, istəyirsiniz özünüzə şəxsi bir, özəl bir video olsun. Video növündən asılı olmayaraq, istədiyiniz ulduzdan video sifariş eləmək istəyirsinizsə, Android marketdən Celebro proqramını yükləyin və mən də oradayam.
Növbəti idmançımızı dəvət edirik. Ən son idmançımız ən iddialı idmançılardan biridir. Bu idmançımız haqqında məlumat verim. Jiu-Jitsu kombat idman növü ilə məşğuldur. Bir neçə turnirlərin qalibidir. Zəhmət olmasa meydana dəvət edirik. Rais Orucov. Sağ olun, xoş gəlmisiniz. Görüşün. Ready, go! Növbəti qələbəni də Muhammed qalib gəldi, uğurlar. Görüşün, hər iki idmançı. Buyur mənim qardaşım. Bir də buyur mənim qardaşım. Çox adamlar kommentariyada da oxuyuram. Deyirlər, mənim yalan güləşdir, mənim özünkilərini gətirirlər. İnanmayan gəlsin bura. Gəlsin burada, özün sübut eləsin ki, yalan deyil. Çox sağ ol mənim qardaşım ki, ədalətli dediyin üçün. Yazanlara aid deyirəm. Əgər yazırsansa, onda gəl bura. Buyur, meydan burada. Mən yazdım komentdə, mənə çağırdılar, mən də güləşdim, hər şey əqiqət. Oğlu, çox sağ ol qardaşım, Allah sən var eləsin, həyatda sən uğurlar. Və sonda ədalətli olun, Allahla olun, Allahu Əkbər, Əlhəmdülillah. Allah bizi mərdimazarlardan qorusun inşallah. Narkotika yox deyirik, idmana hə deyirik, idmanla qabağa gedək. Bu arada dostlar, hələ də bizim konseptimiz davam edir Muhammed Uduzana qədər. Odur ki, siz də Instagramdan mənə direktə yaza bilərsiniz, gəlib Muhammedlə güləşmək üçün kanalımıza abunə olmağı, videoya like qoymağı unutmursunuz. Növbəti videolarda görüşərik. İnşallah. Var olardı.